Hazırda indiyə olan vəziyyətə görə Azərbaycanın Qarabağ, Qarabağ İqtisadi çarınmış, rayonunda həyata keçirdiyi antiterror əməliyyatları nəticəsində əldə olunan uğurlar və hazırda keçirilən kompleks tədbirlər bunu deməyə əsas verir ki, Qarabağda bütövlükdə vəziyyət tam nəzarət altında saxlanılır. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Elşad Haciyev deyib. O bildirib ki, ərazidə olan mövcud vəziyyətin, kriminogen durumun yaxşılaşması, Azərbaycan qanunlarının tam işlək vəziyyətə gətirilməsi üçün adiyatı dövlət qurumları ilə birgə, eləcə də Müdafiə Nazirliyinin və Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə kompleks tədbirlər davam etdirilir. Əsas diqqət ona yönəlib ki, ərazidə ictimai qayda, ictimai təhlükəsizlik tam təmin edilsin. Ərazidə hansısa Erməni silahlı qüvvələrindən qalmış qalıqlar və yaxud silah sursat aşkarlanarsa, onların təhvil verilməsi baş versin. Eləcə də mülki əhalinin təhlükəsizlik məsələləri var ki, bu da qarşımıza qoyulan vacib tələblərdən biridir. Onların tam olaraq sağlamlığı nəzarətdə saxlanılır. Mülki sakinlərə qarşı hər hansı xoşa gəlməsiz halların baş verməməsi üçün bütün tədbirlər nəzarətdə saxlanılır. Qarabağda yaşayan erməni əsilli sakinlərdən Azərbaycan vətəndaşlığı almaqla bağlı müraciət edənlər var. Erməni əsilli sakinlərin Azərbaycan konstitusiyasına uyğun olaraq vətəndaşlıq məsələlərinə baxılacaq. Onların pasportlaşması, şəxsiyyət vəsiqələri ilə təmin edilməsi işi diqqətlə saxlanılır.